bir fotonun yaratdığı təəssüratdan da artıqdır xatirələr. Mərhəmdir, doğmadır, unudulmayandır. Həsrəti vüsala çevirəndir, hicranın özündə də arzu, ümid yetirəndir. Yalçın Cavadov qardaşı Ceyhun Cavadovla birgə Şuşada Cıdır düzündə bu fotonu çəkdirəndə bəlkə ağıllarına belə gəlməzdi ki, 35 il bu məkanın Daşaltı dərəsinin yuxarı hissəsində yerləşən, xalq arasında 3 mıx adlandırılan 3 təpənin, sal qayaların, yaşıl örtüklü dağların, günəşin qızıl şüalarına bürümüş zümrüt meşələrin gözəliyinin həsrətində olacaqlar və əhd edəcəklər. Həsrətdən qubar olmuş ürəkləri ilə yenidən vətənə dönüb həmin görüntünü təkrar etmək üçün. Bizə qismət oldu 35 il sonra həmin yerdə qardaşımla eyni həmin cür duruşla o şəkili biz təkrarlaya bildik. Müharibə vaxtı daim oğlu Həsrətov Zaminlə belə bir qərara gəldik ki, cəbhə üçün, qələbə üçün əlimizdən gələni edək və səyyar hamam düzəldərək cəbhəyə yollandıq və Füzuli rayonun ərazisindən başlayıb Xocavənddə, Xocalıda, Şuşada, düz Şuşaya qədər o səyyar hamamla getdi çıxdıq. Həqiqətən qürur duyulası günləri idi, qürur duyulası anlar idi. Keçmişin anları bəzən ürəkdə, beyində gəzdirilən qəlpə kimidir. Dindirildikcə ağrı da dinir. Amma hər ağrının gec-tez sağalan bir dövr var. O zaman ağrı da unudulur. Bizim uşaqlar orada balaca vaxtı. 12-13 yaşları onda çəkilmişdilər orada. Eyni şəkili təzəlikcə getdilər, çəkdilər. Mənə də sürpriz oldu. Mən gedə bilməmişdim. Çəkib o şəkili uşaqlar mənə atandı, inanırsız gözüm doldu. Sevincimlə elə bir ki, bilmədim neyniyəm ki, çox şükürlər olsun ki, mənim övladlarım yenə o şəkili eyni yerdə çəkdilər. Və ona komentdə yazmışdım ki, Allah o gün eləsin ki, 80 yaşınızda yenə gəlin burada durun, şəklinizi çəkin. Həmin illəri Şuşada olduğu kimi burada da xatırlayıram. O doğrudan da yaddan unudulası yer deyil. Şuşada Cıdır düzündə həmin insanları bir də təzdən yada salmaq, təzdən o yerlərlə yaşamaq mənə fərəh verir. Qəhrəmanların zəfərini şiş uclu qayalarına həkk edib dünyaya meydan oxuyandır Şuşa. Övladlarının ən xoş məsum xatirələrini 30 ildir qoynunda qoruyub saxlayaraq hələ neçə-neçə görüntünü yeni fotoya çevirəcək doğma, əvəzsiz vətən. Könül Rəhim, Aydın Ənvəroğlu, Ələbasov, Səhər Çağı.